Allah'tan arzu mutcu hamun arzu hasıl olsun. Ben demişim ki Karabağ'a mısın? Belki de bu hissiyatım olabilir samalottan teşhüştüm. Ben vatana ayakyalı gideceğim. Yaramayan Könlümün sevgili mehbub meriyem Vətənimdir, vətənimdir, vətənim Vətəni sevməyən insan olmam Ayamam Vətəni sevməyən insan olmaz Olsa da o şəxsə vicdan olmaz Sen beni yeğen Sen benim köksümde çarpan ürəksən Mən senin köksümde kiti bir zərrə Mənə qanat verən Mənə qanat verən odlu diləksən Adın özünə vətən deyirəm Çölünə düzünə vətən deyirəm ayam.